Salam, Amerika İcmalı proqramında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalı proqramının əsas mövzuları ilə tanış olaq. ABŞ prezidentliyinə namizədlər Kamala Harris və Donald Trump arasında ilk debat keçirildi. İqtisadiyyat, immiqrasiya, abort, xarici siyasət sahəsində isə Ukraynada müharibə və yaxın şərqdə münaqişə diqqət mərkəzində oldu. Birləşmiş Ştatlarda prezident seçkilərinin dürüstlüyü, hər iki partiya narahatlıqlarını ifadə edir. Mən fikirləşirəm ki, burada rəsmi Tehran diplomatiya üstün verib, qırmızı xəttdən danışmaq, kateqorik dildən istifadə etmək bir növ bir təşəbbüsdür. İran və Rusiya arasında Zəngəzur dəhlizi məsələsi ilə bağlı gərginliklər. Mainz Universitetində Rusiya tarixi kafedrasının dosenti Zaur Qasımov şərh edir. Azərbaycan hakimiyyətinə münasibətdə səsləndirilən ittihamların böyük bir qismi ölkəmizdə insan haqları, demokratiya, qanun aliliyi ilə bağlı olan ittihamlardır. Azərbaycan və Avropa İttifaqı arasında münasibətlər. Azərbaycanın Avropa Şurası Parlament Assambleyasında daimi nümayəndə heyətinin keçmiş üzvü Gültəkin Hacıbəyli ilə müsahibə. ABŞ prezidentliyinə demokrat namizəd Kamala Harris və respublikaçı namizəd Donald Trump bu həftə Filadelfiya şəhərində ilk debatlarını keçirdilər. Prezidentliyə namizədlər ABŞ iqtisadiyyatı, immiqrasiya, abort hüquqları, xarici siyasət sahəsində isə Rusiyanın Ukraynaya müdaxiləsi və İsrailin Həmasa qarşı müharibəsi ilə bağlı amerikalılara fərqli baxışlarını təqdim etdi və bir-birinin mövqeyini tənqidə məruz qoydu. Ölkə üzrə keçirilən rəy sorğuları gərgin rəqabət şəraitində keçən seçkilərdə namizədlər arasında fərqin çox az olduğunu göstərir. Bu isə debatların əhəmiyyətini və səslərini kimə verəcəyini müəyyən etməyə seçiciləri cəlb etmək üçün namizədlərin gərgin mübarizə aparmalı olmasının vacibliyini vurğulayır. So let's now welcome the candidates to the stage. Vice President Kamala Harris and President Donald Trump. Tamaşaçısız bir otaqda bir-birindən 2 metr aralıqda dayanan və çərşənbə axşamına qədər daha öncə heç görüşməyən prezidentliyə iki namizəd ABC News kanalının ev sahibliyi etdiyi və 10 milyonlarla Amerikanın izlədiyi güman edilən debatda ilk dəfə bir araya gəldi. Vice-prezident Kamala Harris seçkilərə müraciət etdiyi qədər sabiq prezident Donald Trump'ın hücumlarına da cavab verərək, prezident Joe Biden'ın namizədliyini geri çəkməsindən sonra öz xəttini ortaya qoydu. Aydındır ki, mən Joe Biden deyiləm və əlbəttə ki, Donald Trump da deyiləm. Mənim təklif etdiyim şey ölkəmiz üçün yeni nəsil rəhbərlikdir. Mümkün olana inanan, həmişə Amerika xalqını aşağılamaq yerinə edə biləcəklərimizə dair nikbinlik hissi gətirən rəhbərlik. Trump Birləşmiş Ştatlara qanunsuz miqrasiyadakı artıma görə marksist adlandırdığı Harris'i günahlandırdı. Onlar ölkəmizin quruluşunu məhv ediblər. Milyonlarla insan ölkəyə buraxılıb. Trump həmçinin sübut irəli sürmədən Harris'i Rusiyanın Ukraynaya müdaxiləsinə və Qəzzadakı müharibəyə görə günahlandırdı. O, İsrailə nifrət edir. Eyni zamanda isə o, özünə məxsus formada ərəb əhaliyə də nifrət edir. Çünki bütün ərazi darmadağın olacaq. Ərəblər, yahudilər, İsrail yox olacaq. Bu, Trumpın debat səhnəsində 7-ci çıxışı idi. Harris isə ilk dəfə idi ki, prezidentliyə namizəd qismində debatda iştirak edirdi. O dedi ki, respublikaçı namizəd ağ evə qayıtmağa yararsızdır və Trumpın heyran olduğu avtokratlar istisna olmaqla dünya liderləri arasında da buna dair konsensus var. Sən demokratiyaya əhəmiyyət vermək əvəzinə diktatorlara pərəstiş edirsən. Debatın keçirildiyi zalın qarşısında toplaşan Trumpın təmsilçiləri, o cümlədən Floridadan respublikaçı kongresmen Byron Donalds dedi ki, Harris prezident olaraq nə edəcəyini ifadə edə bilmədi. Kamala Harris'in etdiyi yeganə şey ona hücum etmək oldu. O siyasət haqqında danışmadı. O özü ilə Biden administrasiyası arasındakı fərqlərdən bəhs etmədi. Əfqanistan məsələsinə gələndə nə dedi, heç nə. Debatdan öncə rəy sorğularında iştirak edən seçkilərin təxminən 1/3-ü Trumpı tanıdıqlarını, amma Harris-lə bağlı daha çox şey öyrənməyə ehtiyaclarının olduğunu bildirib. Kaliforniyanın Demokratlar Partiyasından olan kongresmeni Ted Lieu'nun fikrincə, debat iki namizəd arasındakı açıq-aydın ziddiyyətləri üzə çıxardı. Kamala Harris-lə prezidentlik keyfiyyəti var idi. Donald Trump isə qəribə və tutarsız idi. Bu, mümkündür ki, Trump və Harris üçün seçki günündən öncə Birləşmiş Ştatların növbəti prezidentinin kimin olacağını müəyyən edəcəyi gözlənilən 7 mühüm ştatda hələ də qərarsız olan seçkiləri cəlb etmək üçün ən böyük fürsət idi.
Birləşmiş Ştatların iki aparıcı partiyası noyabr seçkiləri öncəsi seçkinin dürüstlüyü ilə bağlı narahatlıqlarını ifadə edir. Buraya qeydiyyat prosesi, səs vermənin keçirilməsi, səslərin sayılması, nəticələrin təsdiqi və ortaya çıxan problemlərin adekvat həlli daxildir. Növbəti sujetimiz bu aktadır. Demokratlar respublikaçıları səs vermə məntəqələrinə çıxışın məhdudlaşdırılmasında və nəticələrin təsdiqi prosesinə maneələr yaratmaq yolları axtarmaqda ittiham edir. Respublikaçılar isə öz növbəsində demokratları poçt vasitəsilə səs vermənin saxtalaşdırılması, səsləri sayan maşınların manipulyasiyası və qeyri-vətəndaşların seçkilər siyahısına salınmasında ittiham edir. Respublikaçı namizəd, sabiq prezident Donald Trump 2020-ci ildə məğlubiyyəti ilə yekunlaşan seçki nəticələrini öz xeyrinə dəyişmək cəhdinə görə cinayət ittihamı ilə üzləşir. Mən düşündüm ki, seçkilər saxtalaşdırılıb. Demokratlar partiyasının namizədi, vitse-prezident Kamala Harris Trump'ı seçkiyə inamın sual altına almaqda ittiham edir. Harris fundamental Amerika prinsiplərinə sadiq qalacağını vəd edir. Qanunun aliliyindən azad və ədalətli seçkilərə qədər hakimiyyətin dinc yolla ötürülməsi. 6 yanvar 2021-ci ildə Trump dəstəkçilərinin məğlubiyyətdən məyus olaraq ABŞ Kapitoliyasına hücum çəkməsindən sonra federal agentliklər bənzər vəziyyətdə hazırlıqlı olmaqla bağlı çoxlu müzakirələr keçiriblər. Belə hazırlıqlar seçki dürüstlüyünü möhkəmlədibmi? Bu, 104 illi Qadın Seçkiləri Liqası kimi təşkilatların ümididir. Təşkilatın rəhbəri Selina Stewart. Gözləməli və görməli olduğumuz məsələdir. Nə baş verəcəyini, seçkilərin nəticələrini, insanların buna necə reaksiya verəcəyini, etirazların zorakı hala keçib-keçməyəcəyini görməliyik. Ümid edirəm ki, keçməz. Seçkilərə yardım komissiyasının sədri Ben Hovland deyir ki, bu seçki dövründə hələlik sistem özünü yaxşı göstərib. Bu ana qədər çoxlu ilkin seçkilər keçirildi, həm prezident seçkilərinin, həm də ştat seçkilərinin primerizləri. Seçki rəsmilərinin bu il üçün artıq kifayət qədər təcrübəsi var. Düşünürəm ki, noyabr seçkilərinə yaxşı vəziyyətdə gedirik. İllinoy ştatının Champaign bölgəsində Yerli Respublikaçılar Partiyası 2020-ci ildə səslərin sayılmasına məsul olan Aaron Ammons'ın poçtla gələn bültenlərin sayılmasını dayandırmaq üçün hakimə müraciət etdilər. Hakim həmin iddianı rədd etdi və mən bültenləri saymağa davam edə bildim. Amma onlar cəhd etdi, ölkənin digər yerlərində cəhd etdikləri kimi. Ammons'un dediyinə görə, hədələr, təhdidlər və cinayət işləri ölkə miqyasında xeyli sayda seçki rəsmiləri və könüllüləri seçki prosesindən çəkilməyə sövq edib. Bu işi görənlər üçün pis bir şeydir. Əgər biz demokratiyanın ön cəhbəsində olduğumuz üçün dəstək ala bilmiriksə, bu məyus edicidir. Missouri ştatının St. Louis ərazisində seçkilərə məsul olan Eric Frey'in fikrincə, namizədləri, partiya rəsmilərini, ictimaiyyəti, prosesin necə icra edildiyini izləməyə dəvət etmək vacibdir. Poçtla göndərilən bültenlərin açılması, səslərin toplanılması, bütün bunlar ictimai şəkildə müşahidə edilə bilən şeylərdir. Senat Respublikaçılarının rəhbərliyi səs vermə zamanı insanların vətəndaşlığı sübut edən sənəd təqdim etmələrini tələb edən qanun qəbul etmək istəyirlər. Kapitoldakı demokratların çoxu isə deyir ki, hazırki qanun qeyri-vətəndaşların seçkiləri səs verməsini qanunsuz edir və bununla bərabər qeyri-qanuni miqrantların seçkiyə hansısa formada təsiri olacaq səviyyədə səs verməsi ilə bağlı iddialar əsassızdır. ABŞ-ın vitse-prezidenti Demokrat Partiyasından prezidentliyə namizəd Kamala Harris Amerikanın siyasi baxımdan ən liberal ştatlarından biri olan Kaliforniyadandır. Onun yerli ittihamçı, ştatın baş prokuroru və ABŞ senatoru kimi iş təcrübəsi Harris'in prezidentlik kampaniyasında mərkəzi rol oynayır. Lakin rəqibi Donald Trump Harris'in Kaliforniyadakı təcrübəsinin onun Amerikanın digər yerləri üçün çox liberal olduğunu göstərdiyini bildirir. Daha ətraflı növbəti süjetimizdə. Kaliforniya demokratları partiyaların qurultayında səslərini öz yerlərindən birinə verdi. Kaliforniya, biz 482 səsimizi fəxrlə növbəti prezident Kamala Harris'ə verdik. Harris deyir ki, onun Kaliforniyadakı iş təcrübəsi onun ümumi narahatlıqlarla bağlı hərəkətə keçdiyini göstərir.
Mən Kaliforniyanın Oakland şəhərində gənc ittihamçı ikən qadın və uşaqları onları istismar edənlərə qarşı qorudum. Kaliforniyanın baş prokuroru olaraq mən böyük banklara qarşı mübarizə apardım. Mən kredit borcları ödəyə bilmədikləri üçün evlərin əllərinin alınması riski ilə üzləşən orta sinif ailələrinə 20 milyard dolların verilməsini təmin etdim. Onun respublikaçı rəqibi Donald Trump deyir ki, Harrison Kaliforniyadakı təcrübəsi onu göstərir ki, o Amerikanı məhv edəcək. Onun radikal liberal siyasəti San Fransiskonu məhv etdi. O, baş prokuror ikən Kaliforniyanı məhv etdi. O, bizim orta sinfimizi sıxışdırdı, sərhədimizi yıxdı, dünyanı məhv etdi. İndi də o, baş iş yerləri qatili vəzifəsinə çıxarılmaq istəyir. Kaliforniya ən liberal işçi hüquqları, ətraf mühit və LGBTQ icmalarının müdafiəsi qanunlarının olduğu ştatlardan biridir. Seçici David Miraz deyir ki, Harris-ə Kaliforniya ilə bağlı hücumlar yönəltmək çirkli siyasət yürütməkdir. O, təkcə ittihamçı deyil, təkcə baş prokuror deyil, həm də ştat senatında qanunvericiliyə başlıq etmək kimi təcrübəyə malikdir. Onlar da bunu etməyə çalışır, çünki onlar onu alçaltmağa çalışırlar. Amma onlar onun təcrübəsi haqda danışmaq istəmirlər. Kyle Kelly'nin Trump'ı dəstəkləməsinin səbəbi isə Harrison Kaliforniyada silah hüquqlarının məhdudlaşdırılmasında rol oynamasıdır. Mənim onunla bağlı bildiklərimin çoxu Kaliforniyada silahlara nəzarət baxımından etdikləri və yeni qaydalar və qanunlar tətbiq etmək üçün etdikləridir. Və aydındır ki, mən onun etdiyi hər şeyə qarşıyam. Lili Smallheiser deyir ki, Harris fərdi hüquqları müdafiə etmək tarixçəsi səbəbilə ən yaxşı namizəddir. Məncə, reproduktiv hüquqlar çox-çox vacibdir. Mən bunu qətiyyən sevirəm. Həm də mən geyəm və düşünürəm ki, bu da onun prezidentliyi altında daha yaxşı olacaq. Ancaq Kaliforniyalı seçici Kathy Woman deyir ki, Harris Kaliforniya və Vaşinqtonda immiqrasiya məsələlərində qeyri-müvəffəq olub. O, Biden prezidentliyinin əvvəlində sərhədimizin təhlükəsizliyini təmin etməkdən məsul idi və mən heç bilmirəm ki, o hələ də orada olub ya yox. Kaliforniya 2024-cü ildə möhkəm demokrat bir ştatdır. Partiyanın prezident seçkisində və ABŞ senatında açıq yer uğrunda mübarizədə qalib gələcəyi gözlənilir. Onun daha da böyük təsiri isə Harris və Trump kampaniyalarının Harrisin Kaliforniyadakı iş təcrübəsini digər ştatlardakı seçicilərə necə təqdim etmələri ilə əlaqədar olacaq. Son günlərdə İran və Rusiya arasında Moskvanın Zəngəzur dəhlizinin açılmasına dəstəyi ilə bağlı gərginliyin artması müşahidə olunur. Moskva və Tehran son illərdə hərbi və strateji müttəfiq münasibətlərini gücləndirib. Hər iki ölkə eyni zamanda Cənubi Qafqazda təsir imkanlarının genişləndirilməsində çalışır. Mən Rusiya və İranın regionda hədəfləri haqda Mainz Universitetində Rusiya Tarixi Kafedrasının dosenti Zaur Qasımovla danışmışam. Zaur bəy, söhbətə qatıldığınıza görə təşəkkür edirəm. Rusiya və İran arasında son illərdə hərbi və strateji müttəfiqlik münasibətlərinin güclənməsinə baxmayaraq, Moskva və Tehran arasında Rusiyanın Zəngəzur dəhlizinin açılmasına dəstəyi ilə bağlı son günlərdə gərginliyin artması müşahidə olunur. İran məsələ ilə bağlı kəskin etirazını bildirərək sərhədlərdə hər hansı dəyişikliyi İran üçün qırmızı xətt adlandırıb. İranın narahatlıqlarının əsas səbəbləri nədən ibarətdir? Axşamınız xeyir, Dilşad xanım. Çox sağ olun dəvət edədiyiniz üçün. Mən fikirləşirəm ki, burada rəsmi Tehran diplomatiya üstün verib, qırmızı xəttdən danışmaq, kateqorik dildən istifadə etmək bir növ bir təşəbbüsdür. İran çalışır sözsel olaraq, şifahi olaraq təzyiq etsin. Rusiyaya bir növ bir mesaj göndərsin. Amma əslində bu İranın kifayət qədər çətin, mürəkkəb vəziyyətini göstərir. Əslində yeganə ölkədir ki, Cənubi Qafqaz bölgəsində, hansı ilə İranın sabit münasibətləri var idi, kifayət qədər yaxşı inkişaf eləmiş iqtisadi münasibətləri var idi, bu Ermənistandır. Amma Ermənistanla da son zamanlar münasibətləri əslində soyuqlaşıb
rəsmi Tehranın, çünki Paşinyan dönəmində Ermənistan kifayət qədər qərbpərəst siyasət yürüdür və Amerika Birləşmiş Ştatları ilə bərabər hətta hərbi sahəsində əməkdaşlığı söz mövzusudur. Ona görə rəsmi Tehranla bütün bunlar münasibətlərini dərinləşdirə bilməz. Rusiya ilə əslində İranın əməkdaşlığı var Suriyada, digər bölgələrdə, amma elə Suriyanın özündə də məqsədlər kifayət qədər fərqlidir Tehranın və Moskvanın. Amma hər iki dövlət əslində bu son 20 il ərzində bütün fərqlərə baxmayaraq iş birliyi qura bilmişdir. Yəni, əməkdaşlıq daha önəmlidir. Ona görə bu qırmızı xətlərdir, bu diskurs rəsmi Tehranın əslində o qədər də önəmli deyil. Rusiya ilə əməkdaşlığı davam edəcək, bunu dəyişdirmək Tehranın lüksu yoxdur, yəni belə bir seçim yoxdur Tehranın. Tehranın qərblə münasibətləri həddən artıq pisdir. İranın bölgə üzrə avtoriteti azalıbdır və özünüz bilirsiniz, yəni İsrail-Fələstin məsələsində də İranın avtoriteti bu bölgədə də yəni hər halda azalmışdır. Ona görə məncə kosmetik bu siyasi statementlərdən başqa heç bir addım atılmayacaq. Çünki Rusiya ilə rəsmi Tehran bir neçə böyük proyektlərdə iş birliyi qurmuşdur. Ən böyük bu şimal-cənub transport yolu və burada Azərbaycanın çox böyük rolu var, bilirsiniz. Çünki bütün bu marşrutlar, bütün bu yollar və s. Azərbaycandan keçir təqribən 500 kilometr məsafəsində, yəni bu böyük bir məsafədir. Ona görə İran vəziyyəti kardinal surətdə dəyişdirmək durumda deyil. Ona görə məncə bu sadəcə statementlər səviyyəsində qalacaq. Təbii ki, İran Zəngəzur koridoru açılsa əgər uduzur, yəni uduzanların arasında qalacaqdır. Amma sizə bir şey xatırlamaq istəyirəm. Mən əslində 4 il bundan əvvəl İkinci Qarabağ müharibəsi zamanı İran eyni cür qırmızı xətlərdən danışırdı. O vaxtların İran diplomatları, yüksək rütbəli diplomatlar, Xarici İşlər Nazirinin müavini, Xarici İşlər Nazirinin özü də bölgə paytaxtlarına rəsmi səfərdə idi. Moskvaya da getdi, Ankara'ya da getdi. Çalışırdı ki, İran bir növ bu tənzimləmə prosesində öz yerini gördüyü kimi öz yerini tapsın, tapa bilmədi amma. Və əslində nə siyasi çərçivədə öz yerini tapa bildi, nə də iqtisadi. Çünki iqtisadi baxımdan İran şirkətləri yəni təmsil olunmur bölgədə istədiyi kimi. İndi Zəngəzur koridoru açılsa əgər, o zaman İran bir tranzit olaraq Türkiyə üçün, ən önəmlisi burada Türkiyə, yəni Türkiyə iqtisadiyyatı üçün, eyni zamanda Azərbaycan, Ermənistan və Azərbaycan-Türkiyə arasında da öz önəmliyini tamamən itirmək istədi. Və təbii ki, bununla barışa bilmədiyi üçün əslində, yəni bununla da barışar. Sadəcə çalışır, yəni son, belə deyə, yəni rəməklə, yəni öz sözünü desin, çatdırsın, amma bir şey kəskin surətdə dəyişdirmək potensialı yoxdur. Siz Vaşinqtondan Amerika İcmalı proqramını izləyirsiniz. Avropa İttifaqı bu həftə Azərbaycanda son həbslərdən narahatlıq ifadə edib və Azərbaycan rəsmilərini Avropa Şurasının İşgəncələr Əleyhinə Komitəsi ilə konstruktiv dialoqu bərpa etməyə çağırıb. Azərbaycan Avropa İttifaqı ilə bir çox sahələrdə əməkdaşlıq edir.
2022-ci ildə Azərbaycan və Qurum arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumu imzalanıb. Azərbaycan hökuməti Avropa İttifaqı ilə iki tərəfli əməkdaşlığa üstünlük verdiyini bildirir. Hökumət rəsmiləri iki tərəfli əməkdaşlıqda başlıca istiqamət kimi Avropanın enerji təchizatında Azərbaycanın mühüm rolunu qeyd edir. Azərbaycan Milli Məclisinin Avropa Şurası Parlament Assambleyasında daimi nümayəndə heyətinin keçmiş üzvü Gültəkin Hacıbəyli Amerikanın səsinə müsahibədə Azərbaycan və Avropa İttifaqı arasında münasibətlərin son durumundan danışıb. Onunla müsahibəni Bakı müxbirimiz Tapdıq Fəradoğlu aparıb. Son zamanlar sanki Azərbaycan rəsmiləri də Avropa İttifaqının bir sıra yüksək vəzifəli siyasi rəhbərləri arasında münasibətlərdə bir soyuqluq yarandıdır. Siz necə hesab edirsiniz? Bu soyuqluq xeyli müddətdir var. Son illər ərzində əslində biz bunu müşahidə edə bilərik. Bu, bir tərəfdən obyektiv, digər tərəfdən isə subyektiv amillərlə bağlıdır. Obyektiv amillər ondan ibarətdir ki, Qarabağ məsələsinin həlli prosesində xüsusilə Avropa Parlamentinin və o cümlədən Avropa Komissiyasının Azərbaycanla bağlı mövqeyində müəyyən dərəcədə ədalətsizlik olmuşdu. Xüsusilə parlamentin bir neçə qətnaməsində Azərbaycana qarşı əsassız ittihamlar var idi və ondan sonra Avropa Komissiyasının xarici siyasət idarəsinin rəhbəri Josep Borrellin bəyanatları olmuşdu Qarabağ məsələsi ilə bağlı. Bunlar təbii ki, xoşa gəlməz hallar idi, amma Azərbaycan hakimiyyətinə münasibətdə səsləndirilən ittihamların böyük bir qismi ölkəmizdə insan haqları, demokratiya, qanun aliliyi ilə bağlı olan ittihamlardır, durumu əhatə edən ittihamlardır və burada isə biz təəssüf hiss ilə deməliyik ki, Bu məsələlərdə əlbəttə Avropa Komissiyası və Avropa Parlamenti haqlıdır. Ölkəmizdə insan haqları və demokratiyanın durumu bərbat vəziyyətdədir və böyük ürək ağrısıyla mən bu vəziyyətin hətta son bir neçə il ərzində hər gün pisləşməsini burada ifadə etmək istəyirəm. Yəni, hətta 2 il öncə, 3 il öncə nisbətdə durum bugün daha ağırdır. Ölkədə 300-dən çox siyasi məhbus var, ölkədə sərbəst toplaşma azadlığı qadağan olunub, ölkədə insanlar siyasi görüşlərinə görə təqib olunurlar, siyasi partiyaların fəaliyyətinə demək olar ki, elə məhdudiyyətlər qoyulub ki, partiya öz funksionallığını itirir və bütövlükdə ölkədə siyasi müstəvinin ləğv edilməsi prosesi gedir. O baxımdan mən Avropa Komissiyasının və Avropa Parlamentinin bu yöndə Azərbaycan hakimiyyəti ilə bağlı səsləndirdiyi tənqidləri əsaslı və obyektiv hesab edirəm. Bu günlər Azərbaycanda Formula 1 yarışları keçirilir. Paytaxtın 3 ərazisi və bir neçə mərkəzi yol yarışlar səbəbindən bağlıdır. Eyni zamanda qarşıdan gələn BMT İqlim Sammiti COP29 tədbiri üçün hazırlıqlar davam edir. Əməkdaşımız Lida Abbaslı Bakı sakinləri ilə danışıb. Onun süjetini təqdim edirik. Paytaxt sakinləri deyir, mərkəzi küçələrdə gedən təmir işləri və Formula 1 yarışlarına görə yolların bağlanması həm piyadaların, həm də sürücülərin işini çətinləşdirir. Bu COP olsun, yarışlar olsun, əslində bizim dövlətə bir xeyri var ki, ziyanı yoxdur. Düzdür, yollar biraz tıxac olacaq. Amma bir şey var ki, xanım, o xarici dövlətlərdən gələnlər, bəzi bizə baxış keçirənlər, başqa dövlətlərdən gələnlərin, turistlərin də bizim ölkəyə xeyri var. Ziyanı yoxdur. Amma tıxaclar barədə bir söz deyə bilmərəm, çünki hamı əziyyət çəkir. COP-dan qabaqda burada formula var. Formuladan başqa avtobus yolları çəkirdə işləmək olmur, gedib gəlmək olmur. Bomboş yoldur. Bir dən gözə gəlsən, avtobus gəlir. Bu yaxınlarda Tiflis prospektə çəkiblər, avtobus girmək olmur. Adam düşür, mindirmək olmur. Bilirəm ki, yəqin ki, təsir edirlər. Yəni, işlərdə xəbər edirlər ki, bağlanacaq. Yəqin ki, çəkirəcəm rayona. Urbanistlər hesab edir ki, yarışların Bakıda keçirilməsi, avadanlıqların operativ quraşdırılmaması, şəxsi avtomobillərdən istifadə problemin miqyasını genişləndirir. Bunun qısa həlli isə ictimai nəqliyyatın konfortunu artırıb sərnişinləri təşviq etməkdən keçir. Mən şəxsən düşünürəm ki, ümumiyyətlə, əldə olan, yəni üzdə olan problem şəhərin ərazisində Formula 1 yarışların keçirilməsidir. Zaten şəhərdə hazırki nəqliyyat şəraiti yaxşı deyil və buna da əlavə olaraq Formula 1 və onunla əlaqəli
avadanlığın şəhər ərazisində quraşdırılması təbii ki, vəziyyəti insanların belə deyək də gəzmək, əyləncə məqsədi ilə getdikləri şəhər mərkəzində çox belə deyək çətin bir şərait yaradır hərəkət etməyə. Avadanlığı biri var, çox operativ şəkildə gətirsinlər, quraşdırsınlar və elə də operativ şəkildə aparsınlar belə deyək də bir başqa məkana. Bunun şahidi olmuruq təəssüf ki. Bilirik ki, Formula 1 yarışlarında Bakının mərkəzi küçələri bağlanır və ictimai nəqliyyatlar çox böyük bir həcmdə güc düşür bunun üstünə. Bunun üçün həm dövlət tərəfindən xüsusi imtiyazlı adımlar atılır, bütün lazımi tədbirlər görülür. Ancaq vətəndaşların, həmçinin sərnişinlərin öz vəsəb bozları var ki, hansı ki, bunlar biz eləsə heç bir nəqliyyat problemləri yaranmaz, nəqliyyatda tıxacların tam almasaq da müəyyən qədər qarşısını almaq olarıq. Bunun ilk növbədə odur ki, hamının bildiyi ictimai nəqliyyatı üstünlük verməliyik. Şəxsi nəqliyyat vasitələrimizdən zəruri olmadıqda imtina eləməliyik. Mütəxəssislər bildirir ki, metro və tramvay xətlərinin inşası və avtobus şəbəkələrinin genişləndirilməsi problemi aradan qaldıra bilər. Bunun üçün isə maliyyə və nəqliyyat qurumlarının birgə fəaliyyətinə ehtiyac var. Şəhərdə adekvat alternativ nəqliyyat vasitələrinin olması bu problemi aradan qaldıra bilərdi. Daha geniş metro xətti olsaydısa, tramvay xətlərimiz olsaydısa, daha geniş avtobus şəbəkəsi olsaydısa, təbii ki, bunlar tam başqa cür görünə bilərdi. Dünyada bir çox şəhərlərdə tədbir keçirilir. Bakı tədbir keçirilən yeganə şəhər deyil. Qərbdəki və yaxud dünyanın digər bölgələrində yerləşən şəhərlərdə tədbirlər keçiriləndə əhalinin o tədbirlərdən heç xəbəri olurmu? Yəni bu sual yaranır ki, yəni şəhərdə insanlar müəyyən posterləri, müəyyən o tədbirə aid hansısa bir belə deyək də elanları görməsə heç bilməz ki, şəhərdə tədbir baş verir. Çünki nəqliyyatda nə şəhərin quruculuğunda, nə hərəkətdə onun bir əksi olmur. Bütün nəqliyyat şəbəkəsinin hamısı ayna, hansı ki, Azərbaycan Gəlişi Nəqliyyat Agentliyinin tərəfində deyil, əlində deyil. Yəni burada özəl qurumlar da istifadə elədiyi üçün şəxsi nəqliyyat vasitələrini həmin lisenziya xarakteri daşıyan vasitələr kimi istifadə edirlər deyə bütün hamısının nəqliyyat şəbəkəsi və nəqliyyat sistemləri aynanın əlində olmadığı üçün belə problemlər yaşanır. Bayram Axundov şəhərdəki quruculuq işlərini müsbət qiymətləndirir. O deyir, urbanistik islahatlar tədbirdən sonra da davam etsə, problemlər həll oluna bilər. COP29 tədbiri üçün ötən aylardan etibarən həm mərkəz, həm də paytaxtın kənar ərazilərində təmir quruculuq işləri başlayıb, yollarda hərəkət məhdudlaşıb. Sentyabrın 9-undan 17-sinə dək isə Formula 1 yarışları üçün şəhərin müxtəlif yolları bağlanıb və 3 əraziyə giriş-çıxış məhdudlaşdırılıb. Həmin zonalarda yaşayan vətəndaşlar isə əraziyə girmək üçün icazə kağızından istifadə edəcək. Lida Abbaslı, Amerikanın səsi üçün. Amerikanın səsinin xəbərlərini artıq VOA tətbiqi vasitəsilə daha asanlıqla çıxış əldə edə bilərsiniz. VOA tətbiqini cihazlarınıza yüklədikdən sonra sadəcə olaraq Azərbaycan dilini seçin. Bununla da Amerikanın səsinin yazılı və vizual məzmunu bir kliklə əlinizdə olacaq. Amerikanın səsi eksklüziv müsahibələr və ekspert rəylərinin də yer aldığı hər tərəfli, dəqiq və qərəzsiz Azərbaycan, Amerika və dünya xəbərlərini yazılı və vizual məzmunla sizə çatdırmağa davam edir. Bununla da Amerika Cimalı proqramında bugünkü görüşümüz sona çatır. Həmişə olduğu kimi xatırlatmaq istəyirəm ki, siz Amerikanın səsinin proqramlarını bizim sosial media səhifələrimizdə və Amerikanın səsinin Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı sizinlə sağollaşıram. Gələn görüşədək sağlıqla qalın.